Fevralın 7-sində keçiriləcək prezident seçkiləri ilə əlaqədar ölkənin bütün bölgələrində maarifləndirmə tədbirləri davam etdirilir. Ombudsman aparatı və Mərkəz Seçki Komissiyasının birgə fəaliyyət planı tərtib olunub. İnsan hüquqları üzrə müvəkkil Səbinə Əliyeva jurnalistlərə açıqlamasında bu barədə məlumat verib. Azərbaycan Respublikası Ombudsman və Mərkəz Seçki Komissiyası ilə birgə fəaliyyət planı tərtib olunmuşdur və silsilə tədbirlər nəzərdə tutulubdur. O silsilə tədbirlərin birincisi Bakı şəhərində həyata keçirilmişdir, sonra Gəncədə, Şəkidə, növbətisi Quba və Naxçıvanı da əhatə etməklə vətəndaşların seçki hüququnun təmini mövzusunda təlimlər və treyninglər keçirilir və bu yaxın günlərdə də bu fəaliyyət davam etdiriləcəkdir.